artıq işğaldan azad olmuş ərazilərə qayıdışla bağlı və orada məskunlaşdıqdan sonra yaranan sualların, hər hansı çətinliklərin həlli daha rahat və asan olacaq. Belə ki, bununla bağlı xüsusi qaynar xətt yaradılıb. Dəyişən operator Avaya Sözü gedən qaynar xətt qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində yaradılıb. Qaynar xəttin iş qaydası haqqında ilkin olaraq komitə əməkdaşları təlimatlandırılıb. 16:57 qısa nömrəsinə zəng etməklə vətəndaşlar burada ilk öncə onlar qarşısında iki seçim çıxır. Bir düyməsini seçməklə işğaldan azad olunmuş ərazilərə böyük qayıdış edər. İki düyməsini seçməklə isə Dövlət Komitəsinin fəaliyyətinə dair hissələri seçə bilər və müraciətlərini ünvanlaya bilər. Sorğuda iştirak, qayıdış nə vaxt olacaq, hansı ərazilərə köç hazırda aparılır, növbəti köç nəzərdə tutulurmu? Yəni bunlar hər biri onların yəni bir düyməsini seçməklə belə cavablandıra biləcək. İki düyməsini seçməklə onların qarşısına yeni seçimlər çıxır ki, bu Dövlət Komitəsinin rəhbər şəxslərinin qəbuluna yazılma, vaidəlik müavinəti verilməsi, statusun verilməsi, ərizələrin müraciətlərinin yəni nəticəsi, mənzillər, mənzillərin istismarı ilə bağlı məsələlərdir. Operator Süsən xanımdır, bəli. Qeyd edək ki, qaynar xətt həftənin iş günlərində saat 9:00-dan 18:00-ədək fəaliyyət göstərir.